Assalamu alaikum. Dünkü ölkümüz Ürgen Şəhər Mərkəzi 6-cı daha Kətdə yolunun boyunda Kirpişni domlanı 3-cü etajında 4 kanalı kvartira çıxdı. Görüb çıxamız. Görüb duran domlarız bu yolun üstündə yerləşmiş Kirpişni dom. Şu görüb duran domlarınızda. Doğrusu arxiv. Əvvəlki GSM Master. Yanımız Ziyad Dükan. Bən tərəfə isə məktəb köçə boladı. Şu görüb duran domlarınızda. Əldindən 19, 7, 18, biraz maşrut yutturdu, damazda yutturdu. Maşrutdan muamma yox. Şəhərinin dik sentri. Arkasında bir 4 məktəb var. Qaydar məktəb, Xəmzə məktəb. Baxçam, 3-4 baxça var. Çıxılıb caylaşqan cayınə var, bir şey gəb yox. Şu görürtüran domlarınızın 3-cü etajında 4 xanalı kvartirası. Kvartirası üzrəm görüb çıxanız. Üyümüzün can qısmı yetib gəldik. Köçə işiklərimiz özgərgən. Taza, yaxşı dəmir işiklərdən qoyulaydı. Görürtürarlarız deyil. İşdən girgənimizin 10 da prixoşkəmiz. Mebilləri qoyulğan. Heç əbdəsə rakayına fartıqlar urulğan. Aynası qoyulğan. Svetli addenli montaj boğan. Həmmə dayına addenli avtomat barğan. Hər bir rəzətçi üçün, külçirədir üçün. Bəyəmiz rakayına qoyulğan. İşdən girdik. Koridor düşkən. Bənimiz sanuzel. Bədə bir xanamız. 4-də 2 spalini, birimizdə zal, izalın ən tərəfə isə kuxniyə. Balkonu izalıb boğan, balkona kuxniyə çıxar qoyub duran. Tak, ayaq teylərimiz, həmmə cayımız laminat pol, yaxşısından basılan, koridorlarımız, sanuzelimiz, bu tərəfimiz köplü pol. Şimdi bir çətdən görürəmiz, çət tərəfdən gedəmiz. Vanna cayımız, ayaq teylərimizə kafirlə basılan, unutazla taza, rakayna, Vanna, həm yeri kafel. Vintiləcələrəm bu. İşiklərimiz həməsi bir xil variantda xaytək işiklər qoyulğan idi. Bu tərəfimizdə bir xanamız. Remontam. Hatta çəntə boylu orluğan, moyşuya boylu. Əqtəyimizə həm yeri laminat bol. Registrlarımız bu. Aynalarımız akva. Lüstralara masalda idi. Televizor üçün toçke, kondisioner üçün toçkeler bu. Kirpişni dom, 3-cü etaj, 4 xanalı gən. Buna doğrusunda zalcayımız yine. Divarlarımız aboy, ayaqdaylarımız laminat pol, lüstralı asılda yine. Polini euro remont edib zətilgən. Bən tərəf stenanəsə dekorativ netib zətib durayım. Verdən kondisioner üçün toçke var, televizor üçün toçke ilə qoyulğan, antenanın kabelləri gəlb tuttu. Şunin halətdə birimiz zalcayımız, zalımızın bu tərəfə isə kuxniyəmiz. Uzu yünətib, ulətib kuxni mebellə qoyulğan, mramırın stol, sötürmədən aynası var, şıqqabışıqları, qaz plitəsi, artil firmanı gəli tazı, heç nəsəsə işlətilməyən, mugiyələrim işlətilməyən, İstənli katil, termax firmanı ki, ayaq teylərimiz laminat pol və köplü pol verilə. Vəbşi zor qob çıxıbdı, remontu. Devallar qaydorunu girəm ulğan, qaydordan lüstrala asılğan. Doğru da. Kladovçası, ilk çəpdə onda spalinisi. Bəyəmiz bir spalini. Laminat bol döşəlgən, divarlarımız aboy. Registrlarımız barəkən. Registralı asılgan. Bəyəmiz bir kladovçı ilə itəcəl gətib qoyubdura. Mənə şüydə qoymaqa. Doğum yerində gərək. Bu tərəfimizdə yenə bir spalinimiz var yenə. Bəyərəm polini aboydan çıxqan, lüstralı asılqan, laminat pol, bateriyalarımız bu. Spanilə töplü poləməz. Bateriya qoyulqan, planlaşdırıb ətilgən. Şimdi sastənədə Euro remont 4 xanalı kvartirəkən. Ürgən Şəhər 6-cı daha arxivinin yanında 4 etajlı kirpişli domlu 3-cü etajında 4 xanalı kvartirə satırıldıkən. Baxasını deyən yazıb qaldıramız.
Kime gerek bu sabah malam müracaat edebiliriz de. Euro Remont 4 kanalı kuartira şehir merkezinde. Gürtel Nazine sentral yol. Yolun yüzünde. Telefon numaralı ait bitemiz 99'luk 946 76 66. Benim alan müracaat edebiliriz de. Caya bir şey gap yok. Video hakkında like basamız. Videonu caya kadar bürgen danışlara. Padilisi atıp, cönetip koysak bu olalım.